Salam, hoş gördük. İlk özü sizi tanıyaq. Adım Elnur Cəbiyevadır. 22 yaşım var, 98 doğumluyam. Kocaeli Üniversitesində İqtisad bölümünün məzunuyam. Mübariz sevərlər olduqca çoxdur. Sizə mübariz məzun olunu bu qədər sevməsinin səbəbi nədir? Məncə çox yaxşı bir insandır, xeyriyyətçidir, yardımsevərdir və əlindən gəldiyincə, hətta gəldiyindən daha da fazla insanlara yardım edib. Bunun fərqi yoxdur, tələbə ya da yardım möhtac insan. Yəni, insan ayırmayıb. O yüzden de sevilməsi çox normaldır. Hətta daha da fazla sevilməlidir mübariz müəllim. Çünki hər yardıma ehtiyacı olan insanlara yardım edib. Tələbələrə, xəstələrə, ailəsinə, maddi durumu yaxşı olmayan insanlara hər türlü əlindən gələni daha da fazlasını edib. Ona görə sevməliyik, sevdirməliyik o insana. Belə. Dünyada tək xeyriyyəçi Azərbaycanın Mübariz Məzmov deyil əlbəttə. Bəs başqa xeyriyyətçilər də var. Bəs sizcə onları Mübariz Məzmovdan fərqləndirən xüsusiyyət nədir? Onun bu qədər sevilməsinin səbəbi nədir? Məncə daha çox onun bu qədər çox sevilməsinin səbəbi elədiyi yaxşılıqları üzə vurmaması və yaxud daha çox paylaşıb, yəni sözdə xeyriyyətçilərdən olmamasıdır. Yəni, o qədər mən orada staj elədim 2 ay boyunca və o qədər qapıya gələn, yəni şirkətin qapısına gələn insanlar var idi. Onlara hər türlü yardım edirdi və bunu çox insana, nə televiziyona, nə digər insanlara, çox insan bunlarla xəbəri yox idi. İşləmək üçün gələnlər var idi, maddi durum olmayan və yaxud xəstə olanlar var idi. Və bunların çoxunun dışarıdan belli olmaması onu daha da fərqləndirir məncə. Aldığınız təqaüdün sizin həyatınızdakı önəmi nə oldu? Belə deyim, biz 3 uşağıq, mən ortancılam, bacım və qardaşım var, qardaşım da oxuyurdu. Və bu sürəcə 1 il boyunca bursamam mənim üçün çox böyük bir etkisi oldu ailəm üçün və mənim üçün. Çünki qardaşımı da oxutmalıydılar və bu bir nəbzə hafiflətdi. O yüzdən yəni, haqqı ödənməz denilən insandır. Yəni, nə də etsəm, həqiqətən də haqqı ödənməyən insanlardandır. Çünki yəni, 1 il boyunca yəni, o maddiyat, mənəvi ailəmi rahatlatdı. Bu yüzdən də çox böyük bir xeyirli işə səbəb oldu deyim. Son olaraq nə demək istəyirdiniz? Son olaraq yəni, demək istədiyim şey, Mübariz müəllim çox böyük bir haqsızlığa uğradı və biz ondan burs alan tələbələr olaraq və digər insanlar, hansı ki onun yardım toxunduğu insanlar, bir olub ona yardım etməliyik, dəstəyimizi belli eləməliyik ki, biz onun yanındayıq. Və tək diləyimiz tez bir vakitdə haqsızlığın olduğu ortaya çıxması və onun o hak etmədiyi yerdən çıxmasıdır. İnşallah tək duamızda budur, tez vakitdə oradan çıxar və inşallah hər şey qaydasına düşər təkrar yenidən. Təşəkkür.